Salam dostlar, bugünkü video dərsimizdə biz Riccati tənliklərindən danışacağıq. Bundan əvvəlki video dərsdə Bernoulli tənliyi haqqında danışmışdıq. Bugünkü video dərsdə də Riccati tənliyin ümumi yazılış qaydasının, Riccati tənliyin xüsusi hallarından və Riccati tənliyə aid 3 tənlik nümunəsini verəcəm və onların izahını verəcəm. Əvvəlcə göstərək ki, Riccati tənliyi ümumi halda necə yazılır, onu göstərək. Əgər qarşınızda Y ştrix üstə gəlinsin, AX, Y, üstə gəlinsin, BX, Y kvadratı, üstə gəlinsin, CX, bərabərdir 0 şəklində bir tənlik çıxıbsa, artıq o tənliyə biz Riccati tənliyin bir nümunəsi deyə bilərik. Xüsusi halda BX bərabərdir 0 olarsa, bu tənlik xətti tənliyə çevrilir, CX bərabərdir 0 olarsa, onda Bernoulli tənliyinə çevrilir. Riccati tənliyini ümumi halda həll etmək olmur, yəni kvadratura gətirmək olmur. Bəs biz nə vaxt Riccati tənliklərini həll edə bilərik? Əgər yx funksiyasının y1x xüsusi həlləri məlum olarsa, onda biz bir əvəzləmə aparırıq burada. Yx bərabərdir y1x üstə gəlinsin bir zx əvəzləməsini aparmaqla biz onu Bernoulli tənliyinə gətiririk və sonra da artıq oradan o tərəfə biz onu həll edə bilirik. İndi Riccati tənliklərinin xüsusi həllərindən danışacağım. Xüsusi həllərdə bax birinci xüsusi hallar budur ki, birinci y ştrix üstə gəlinsin. Y ştrix üstə gəlinsin. MX vurulsun AY üstə gəlinsin. BY kvadratı üstə gəlinsin. C bərabərdir 0 şəklində əgər olarsa, əgər Riccati tənlik bu formada olarsa, onda biz deyəcək ki, bu dəyişənlərinə ayrıla bilən tənlikdir. İkinci şərt budur ki y ştrix üstə gəlinsin a vurulsun x bölünsün y üstə gəlinsin b vurulsun y bölünsün x-in kvadratı üstə gəlinsin c bərabərdir 0 şəklində olarsa onda biz deyəcəyik buna bir cins. Üçüncü xüsusi halı da burada yazıram. Y ştrix üstə gəlinsin. A vurulsun. X bölünsün. Y üstə gəlinsin. B vurulsun. Y kvadratı üstə gəlinsin. C bölünsün. X kvadratı. C bölünsün. X kvadratı. Bərabərdir. 0 şəklində deyilərsə, onda biz buna deyəcəyik ümumiləşmiş bir cins tənlik. Yəni Riccati tənlik bu 3 dənə xüsusi halda ola bilər. Ya birinci halda olarsa biz deyəcəyik buna dəyişənlərini ayıra bilən tənlik. İkinci halda olarsa deyəcəyik biz buna bir cins tənlik. Üçüncü halda olarsa deyəcəyik ümumiləşmiş bir cins tənlik deyəcəyik. Yəni bu 3 haldan birində ola bilər. İndi mən buradakı nümunələrdən 3 dənəsini göstərəcəm. Buranı silək. Deməli, birinci nümunəmiz belədir. Birinci misalımız. Y ştrix üstə gəlinsin. 2Y Y üstündə X çıx. Y kvadratı bərabərdir. Y üstündə 2X üstə gəlinsin. Y üstündə deyir, Riccati tənliyini həll edin. Burada hazır elə burada qeyd edirlər ki, xüsusi həlli də göstəriblər ki, y1 bərabərdir y üstündə x. Özünüz də belə yerinə qoyub görə bilərsiniz. y1 bərabərdir y üstü x. Biz dedik, axı, xüsusi həlli məlum olandan sonra biz orada yx bərabərdir y1 x plus z əvəzləməsini aparırdıq. Və yəni burada biz bu əvəzləməni aparaq. Yəni y bərabərdir y1 üstə gəlinsin z yazacaqdıq. Y1-imiz məlumdur. Nədir? Y üstündə x üstə gəlinsin z.
Sonra biz burada y-ştırıxı tapmalıyıq. Çünki misalın tərkimində y-ştırıx var. Y-ştırıxı tapsaq, onda olacaq y üstüksün törəməsi. Yəni y üstü x eləyəcəkdir. Üstə gəlinsin z-ştırıx. Sonra bu tapdığımız ifadələri tənlikdə yerinə yazacaq və oxşar hədləri islah edəcək. Tənlikdə yerinə yazıram. Onda olacaq nə? Y üstündə x üstə gəlinsin z-ştırıx. Üstə gəlinsin 2y vurulsun. 2y vurulsun. Y ifadəsini yazaq. Y nə idi? Y üstündə x üstə gəlinsin z vurulsun y üstündə x düzdür çıxılsın y kvadratı. Y nə tapmışıq? Y üstündə x üstə gəlinsin z-in kvadratı. Düzdür. Bərabərdir y üstündə 2x üstə gəlinsin y üstündə x. Mötərizələni açsaq, oxşar hədləri islah eləyək. Onda nə olacaq burada? Y üstündə x üstə gəlinsin z işləyir. Bunlar yəni ki aydın məsələdir. Oxşar hədləri islah eləyəcəksiniz. Gəlinlə birbaşa son nəticə nə qalıb ona keçim. Buna çox vaxt getməsin. Mötərizələri açacaqsınız, oxşar hədləri islah eləyəcəksiniz və yekunda bax bu qalacaqdır. Yekunda bax bu qalacaq. Bax bu qalacaq. Deməli z işləyir çıxılsın. Z kvadratı bərabərdir 0. Burada da siz z ştırıxın yerində nə yazacaqsınız? Z ştırıx nəyə bərabərdir? Z ştırıx bərabərdir dz bölünsün dx yazacaqsınız. Və burada z kvadratını o tərəfə keçirəcəksiniz. Onda nə olacaq burada? Dz bölünsün dx bərabər olacaqdır nəyə? Z kvadratına. Buradan da siz dx-i tapsaz, dx nəyə bərabərdir? Dx bərabərdir dz bölünsün z kvadratını alacaqsınız. Və buradan da siz tərəf-tərəfdən integral alsaz, onda yazacaqsınız integral dz bölünsün z kvadratı bərabərdir integral dx üstə gəlinsin s yazacaqsınız. Bu da ki z üstü mənfi 2-dir. Bunun ibtidai funksiyası nə olacaqdır? Mənfi 2 plus 1 bölünsün mənfi 2 plus 1. Mənfi 1 bölünsün z. Bu da bərabərdir x üstə gəlinsin. Nə? Belə s yazacaqsınız. Buradan da biz nəyi tapacaq? Z-i tapacaq. Buranı silək. Mən axırda bildim də y 1 nəyə bərabərdir? Y üstü x-di. Bunu saxlayaq. Yekündə nə tapdım? Mənfi deməli 1 bölünsün z, mənfi 1 bölünsün z, bərabərdir nəyə? X plus c. Buradan da mən z-i tapsam, onda z nəyə bərabərdir? Mənfi nə olacaqdır? Mənfiyə vurduqda düzdür, mənfi 1 bölünsün, elə bil, x plus c olacaqdır, elə. Doğrudur mu? Z buna bərabərdir. Bizdən nəyi soruşurdu? Biz ümumi həlli tapırdıq. Y nəyə bərabər edir? Y1 üstə gəlinsin. Z əvəzləməsini aparmışdıq. Y1-dəki y üstü x-də olacaq. Y üstündə x, z-dəki bunu tapmışsan, y üstü x çıxılsın, nə olacaq? 1 bölünsün, x üstə gəlinsin, s olacaqdır. Belə, bu bizim birinci tənliyimizin həlli. İndi gəlin, ikinci tənliyə keçək. Biraz sürətli yazıram, çünki vaxt azdır, hava qaralır. Və həm də ki, orada mötərizələri mən açmadım, da hazır burada var idi. Özünüz də o mötərizələri açıb oxşar hədləri sizə eləyə bilərsiniz də. Əsas, yəni ki, alqoritm necə gedir, onu siz öyrənin. Qalan şeylər aydın məsələdir. İkinci tənliyimiz belə bir tənlikdir. İkinci tənliyimiz. Y-ştırıx çıx. 2xy üstə gəlinsin y kvadratı bərabərdir 1 çıxılsın x kvadratı və kussi həllidəki y1 bərabərdir x-dir. Deyir, Riccati tənliyini həll edin. Kussi həll artıq məlumdur. Kussi həll hansıdır? X-dir. Və biz dedik ki, kussi həlli biləndən sonra nə edirdik? Yx bərabərdir y1 x plus z əvəzləməsini aparırdıq Riccati tənli həlləmək üçün. Onda burada y bərabər nədir? Y1 üstə gəlinsin dedik nədir? Z-dir. Y1 nədir? X-dir. Olacaq x üstə gəlinsin z. Y2 biləndən sonra nə edirdik? Y ştırıxı tapmalıyıq. Çünki burada y ştırıx var. Y ştırıx nəyə bərabərdir?
sin türemesi 1 verir, üstüne gelen sinlə Z çıxdırırıq. Sonra bu tapdığımız ifadeleri tənlikdə yerinə yazırıq, oxşar hərfləri islah edirik, yazaq. 1 metr Z-yə çoxdur. 1 üstüne gelen sin Z çıxdırırıq. Çıx 2x vurulsun, y-in yerine yazacağım x plus z. Üstüne gelinsin y-in kvadratı, yani ki x plus z'in kvadratı beraberdir neye? 1 çıxılsın x'in kvadratları. Buradan da mötercaları açarsız, oxşar hərləri islah edersiniz, yaxşı. Hiç olmasa bunu yazaq, 1 üstüne gelinsin, sonra deyirlər ki, müəllim birbaşa cevabı yazır. 1 üstüne gelinsin z çıxdırıq, çıxılsın 2x kvadratı, çıx 2xz. Üstə gəlinsin x kvadratı, üstə gəlinsin 2xz, üstə gəlinsin z kvadratı, bərabərdir 1 çıxılsın x kvadratı. Oxşar hərləri islah edirəm, bunlar getdi, düzdür, 2xz-lər getdi, sonra 1-lər getdi, düzdür mü? Nə qaldı yekündə? Yekündə qaldı z-çıxdırıq, düzdür mü? Üstə gəlinsin z kvadratı, bərabərdir 0 aldıq, tamamilə. Doğrudur. Sonra dedik ki, biz bilirik ki, z-çıxdırıq nədir? Z-çıxdırıq nəyə bərabərdir? Dz bölünsün dx-dir. Z funksiyasından x-ə görə biz diferensiyalamışıq. Z-çıxdırıqın yerində mən onu yazacağım. Onda burada nə olacaqdır? Dz bölünsün dx. Dz bölünsün dx bərabərdir. Mənfi nə oldu? Z kvadratı oldu. Sonra da yeniden dx'e vuracağım. Onda dz neye beraberdir? Dx neye beraberdir? Dx beraberdir. Mənfi. Deməli ne olacaktır? Dz bölünsün z kvadratı olacaktır. Dx beraber oldu. Mənfi. Dz bölünsün z kvadratı. Sonra taraf-tarafdan integral deyəcək. İnteqral atsaq. Onda olacaq. İnteqral dx beraberdir. Mənfi. İnteqral dz bölünsün z kvadratı. Ve burada tabi ki üstüne gel s'yle yazalım. Sabit yazılmak yanından çıktı. Buranı silirəm, belə birbaşa buradan yazalım. Bu iddia integrallayaq. Onda olacaq taraf-taraftan integral asaq, integral dz bölünsün z kvadratı bərabərdir integral dx üstə gəlinsin bir sabit. Və bu da ki, mənfi nə verir? 1 bölünsün z verir, bu da bərabərdir x üstə gəlinsin s. Və yaxşı, yenə bir cavab. Yenə də z nəyə bərabər oldu? Mənfi 1 bölünsün x plus s. Doğrudur. Dedi, yenə eyni cavab oldu bayağı. Yenə nəsə yoxdur. Bizim, ama bizdə bayağı y üstü x idi. Burada xüsusiyyəl nə idi? Xüsusiyyə həllimiz y 1 bərabərdir x idi. Onda y nəyə bərabər idi? Y 1 üstə gəlinsin. Y 1 üstə gəlinsin. Z idi. Mən z-i tapmışam burada. Onda burada da olacaq. X çıxılsa 1 bölünsün. X üstə gəlinsin. Z. Bu da bizim Riccati tənliyin həlli. Belə. İndi üçüncü tənliyin də izahını verim. Əlimiz nədir? Y1 bərabərdir x. Dedik ki, y nəyə bərabərdir? Y1 üstə gəlinsin z. Yəni ki, x üstə gəlinsin z-ə bərabərdir.
Onda y' nəyə bərabərdir? Y' bərabərdir. 1 üstə gəlinsin. Z'. Gəlin bu tənlikdə yerinə yazaq. Oxşar hədləri istilah edək. X vurulsun. Y'in yerinə yazacağım. 1 üstə gəlinsin. Z'. Düzdür. Çıx. 2 x plus 1 vurulsun. Y'in yerinə x plus z yazacağım. X plus z yazacağım. Üstə gəlinsin. X plus z'in kvadratı bərabərdir. Mənfi x kvadratı. Metrizələri açsaq. X üstə gəlinsin. X z ştırıq. Düzdür mü? Çıx. 2 x kvadratı. Düzdür. Çıx. 2 x z. Çıx x. Düzdür. Sonra çıx z olacaqdır. Çıx z olacaqdır. Sonra üstə gəl x kvadratı. Üstə gəl 2 x z. Üstə gəl z kvadratı. Bərabərdir. Mənfi x kvadratı. Oxşar hədləri islah eləsək. Bunlar islah olundu. Bunlar islah olundu. Sonra nələr getdi? Hamısını yazdıq mı? Sonra x-lər islah olundu. Düzdür. Və yekunda, yekunda nə qaldı? Bu qaldı. Düzdür. Sonra nə qaldı? Bu qaldı. Bir də ki, bu qaldı. Onda yazacaq nə? X, z ştırıq. Z ştırıq da ki, bilirsiniz də nədir? Z ştırıq nədir? Z ştırıq bərabərdir. Dz bölünsün nədir? Dx-dir. Z ştırıqın yerində hələ onu yazacağım. Dz bölünsün. Dx. Çıx. Z. Düzdür. Üstə gəlinsin. Z kvadratı. Görək. Hesablama sərfimiz olmayıb. X, Z ştırıq. Çıx Z. Üstə gəlinsin Z kvadratı. Doğrudur. Buranı silək. Yerləşməyəcək onsuda bura. Burada bərabər 0 yazmalıydım da. Bərabər 0. İndi onu sağ tərəfə keçirəcək, davam eləyəcək. Buradan yazacağım da usta. Deməli, yekunda aldıq ki, yekunda, yəni ki, bunu aldıq biz. X, D, Z bölünsün dx bərabərdir nəyə? Z çıxılsın. Z çıxılsın. Z kvadratını almışıq. İndi bu artıq bizim bildiyimiz dəyişənlərinə ayrılan diferensial tənlikdir. Tərəf-tərəfdən nə edəcək? Dx-ə vuracaq. Tərəf-tərəfdən dx-ə vursaq x dz nəyə bərabərdir? Z çıxılsın. Z kvadratı nə olacaqdır? Dx olacaqdır. Buradan da dx bölünsün x bərabərdir. Nə olacaqdır? Çarpaz vuranda. Onda burada z çıxılsın. Z kvadratı. Düzdür. Yuxarıda da dz olacaqdır. Doğrudur mu? Və bunu da tərəf-tərəfdən inteqrallasaq. Tərəf-tərəfdən inteqrallasaq. İnteqrallayıram. Dz bölünsün. Z çıxılsın. Z kvadratı bərabərdir. İnteqral dx bölünsün. X üstə gəlinsin. S yazacağıq. Doğru. Sonra bunu da, biz bunu da necə yaza bilərik? İnteqral, integral. 1 bölünsün z, çıx. 1 bölünsün z çıxılsın 1. Dz yaza bilərsiniz. Həqiqətən də orta matrizəsində olur da. Düzdür. Z-i çıxartdıq. 1 minus z-dir. Düz yazdım mı? Doğrudur. Bərabərdir nəyə? Bərabərdir integral dx bölünsün x üstə gəlinsin c. Bunu da biz ayrı-ayrı integralasaq. Onda burada nə yazacaq? Burada yazacaq ln modulda z. Düzdür. Çıxılsın ln modulda. Burada 1 çıxılsın z olacaqdır. Düzdür. Bu da bərabərdir. Ln x üstə gəlinsin. Bu sabitin də yerində hələ hər hansı bir ln c yaza bilərik. Heç bir şey dəyişməyəcəkdir. Buradan da biz bilirik ki, ln modulda z bölünsün, 1 çıxılsın z, bərabərdir ln x c. Və loqaritman əsasları eynidir. Onda z bölünsün, 1 çıx z, bərabərdir
nə tapdıq? Biz xz tapdıq. Çarpaz vursaq, onda z bərabərdir. Nə olacaqdır? Xz çıx. Xz c olacaqdır. Bunu da o tarafa keçirsək, onda z üstə gəlinsin. Xz c bərabərdir. Xz olacaqdır. Buradan da z-i çıxarsaq metrəcə xaricdən, bir üstə gəlinsin. Xc bərabərdir, xc olacaqdır. Buradan da z bərabərdir, xc, xc bölünsün, bir üstə gəlinsin, xc olacaqdır. Görək, səhv eləməmişik. Doğrudur. Deməli, biz z-i tapdıq. Z-i tapdıq. Artıq biz, deməli, bizə xüsusi həll verilmişdi. Bizə xüsusi həll y1 bərabərdir, x verilmişdi. Gəlin, indi o xüsusi həlli nəzərə alaq. Gəlin, xüsusi həlli nəzərə alaq. Xüsusi həlli nəzərə alaq. Belə. Xüsusi həllimiz belə idi də. Xüsusi həllimiz belə idi. Y1 bərabərdir, x idi. Xüsusi həllimiz y1 bərabərdir, x idi. Bir bərabərdir x idi. Aha, z-i tapmışıq və biz belə yazırdıq da y bərabərdir y1 üstə gəlinsin z yazırdıq. Y1 x-dir, yəni ki x üstə gəlinsin z yazacağıq. Onda y-imiz nəyə bərabər olacaq? X üstə gəlinsin z üçün ifadə tapmışıq. X-c bölünsün nədir? 1 üstə gəlinsin x-c alacaq. Bu da 3-cü Riccati tənliyin izahı. Demək belə, biz bugün nə öyrəndik? Riccati tənliyinin ümumi yazılış qaydasını öyrəndik. Riccati tənliyinin xüsusi hallarını öyrəndik. Hansı ki 3 dənə xüsusi halı var idi, onlara dedik. Dəyişənlərinə ayrıla bilən halı ola bilir, bir cins ola bilir, bir də ki ümumiləşmiş bir cins ola bilir. Və biz bugün öyrəndik ki Riccati tənliyinin ümumi həllini biz həll etmək olmur, yəni kvadraturaya gətirə bilmirik. Biz onu ancaq nə vaxt kvadraturaya gətirə bilərik? Cx bərabərdir 0 olduqda və yaxud da bir yx funksiyasının hər hansı bir y1x xüsusi həlli, bax, bu xüsusi həlli məlum ola, bu tip xüsusi həlləri məlum olduqda biz onu həll eləyə bilərik. Belə, bu qədər. Növbəti videolarda görüşənə dək. Sağ olun.